Medical Media təqdim edir. Qız atalar ekrana bugün yaxın otursunlar. Biz övladlarımıza şəxsiyyət kimi yanaşaq. Var şiddətli döymək, var tərbiyəli döymək. Qız övladı həm də cəmiyyət qarşısında insanın məsuliyyətidir. Cəmiyyətimiz üçün xeyirli övladlar yetişsin. Mən idmanı çox sevirəm. Vay oğlanın halına. Sabahlarınız xeyirli, uğurlu olsun. Əziz, dəyərli, sevimli Space telekanalı izləyiciləri, qadın çağı verilişinin vəfalı bizim sadiq izləyicilərimiz, hər birinizi xoş gördük. Qadın çağı bugün də çox maraqlı, inanılmaz maraqlı bir mövzu və qonaqları ilə sizin qarşınızdadır. Mən demək istəyirəm ki, qoy qız ataları ekrana bugün yaxın otursunlar. Çünki mövzu sizə aid olacaq. Mən mövzunu eşidəndə çox sevindim. Yəni, mənim ən sevimli mövzularımdan. Amma kövrəlmə, xayiş. Yox, kövrəlməyəcəm. Ata və qız övladı mənim üçün yəni mövzusu bütün mövzulardan irəli gəlir. Niyə Nərvin? Nə ilə bağlı? Çünki atama çox bağlı bir insan övlad olmuşam. Yəni həmişə deyirəm ki, o mənim dostum olub. Mənə elə gəlir ki, ataların çoxsu elə qızları ilə həmişə dost olurlar. Əlbəttə. Həqiqətən də bir qız üçün, bir qız övladı üçün ata gücdür, qüvvətdir, dayaqdır, arxadır. Özgüvəndi, hər bir şeydir. Bax, bugün biz xanımların ümumiyyətlə həyatında sevdiyimiz, aşıq olduğumuz, onun kimi bir bəyəfəndi arzuladığımız ilk kişi kim olur? Təbii ki, atalarımız olur. Biz atalarımızdan hər zaman ruh almışıq, onların ruhuna. Sən bir dənə söz demək istəyirəm. Yəni, bu sözü hamı işlədir. Mən amma deyirəm ki, yəni, mən həyat yoldaşını seçərkən atama oxşayan insan seçməmişəm. Özüm bilə-bilə, qəsdən elə seçməmişəm. Bilmirəm, bu mənim xarakterimdən irəli gəlir. Bu misalı həmişə mənə deyirlər. Deyirlər ki, atava oxşayan həyat yoldaşı seçməmişəm, amma yox. Yəni ki, tam əksini. Sən bəlkə də atan kimi əvəz olunmazdı sənin üçün ata. Bəli, bəli. Bəlkə də onun kimi birini qarşına çıxmayacağını düşünmüsən. Amma mən... Yəni, sənin etirafından sonra mən də özümdə cəsarət tapıb bunu deyəcəm. Bəli, mən atam kimi ziyalı, oxumuş, savadlı, dünya və hər zaman əlində kitab gördüyüm bir insan arzulamışam və çox şükür ki, elə birisi də qarşıma çıxıb. Niyyətin hara, mənzilində ora. Biz, bəli, bugün gözəl şok etiraflarla başlayırıq, amma dəyərli xanımlar, əziz izləyicilər, bizim atalarımızın, bizim həyatımızdakı bəyəfəndilərimizin qəlbinə gedən yol, hardan gedir? Əlbəttə ki, mədədən gedir. Ona görə mətbəxə. Bu da bizə məxsus, bizə xas bir deyimdir. Amma bax, bu şirin, şəkər, bal, burada kimdir? Bu Lalə xanım, bu çiçək, gözəl Göyçə xanım kimdir? Kimin qızıdır, hansı atanın qızıdır və burada nəyin yer, nə üçün bura gəlib? Bu gözəl-gözəl şəkilləri niyə çəkib bizim üçün? Hamısını sizə danışacaq. Keçək mətbəxə. Gəl, gəl, gəl. Mətbəxdə nə yeyəcəyik? Çatdıraq ki, uşaqlar da yesinlər. Əlbəttə, hazırladığımız yeməyi bugün balalarımıza. Həm də demək istəyirəm ki, bu şirniyyatımız da bizə. Bəli, Lalə qızımız və bacısı gətirdi. Az sonra onu da qeyd eləyəcək. Mən əsəbəşə çay dəmləyəcəm. Əlbəttə. Deməli, bugün uşaqlarımızın çox sevdiyi yeməklərdən birini eləyəcəm. Hansı gedib
ətəklə pul veririk. Veririk bu, və bilmirik ki, hansı şeyləri bu yeməkləri yeməyə. Mən evdə nə qədər bunları bişirirlər, deyirlər ki, həmən dad vermir, həmən dad vermir, həmən dad vermir. Ona görə ki, bunda sosları, xüsusi ədviyyatları seçmək lazımdır. Hı-hı. Deməli, ailə tərkibində olan insanların sayına görə hər kəs toyuq qanadlarını göstərmək istəyirəm, alır qəşəngcənəm. Amma bu qarışımı, Şəbnəm, bir dənə söz demək istəyirəm. Bu qarışımı 3 saat buzdolabında saxlamaq lazımdır. Yəni ədviyyatları və sosu başa salacağım içinə nə qatırsan, həmən o dadı əldə eləməkdən ötürü. Onu 3 saat saxlayırsan, üstünü örtürsən, ondan sonra o dad tam gəlir. Mm-hmm. Mən deyim, əsas məsələ bunu dadlandıran bunun sosudur. Bəli. Sosa nə qatmışam? Mm-hmm. Nar turşusu. Bəli. Palçıq kimi olur. Mm-hmm. Nar turşusu. Miqdarını demək istəyirəm sənə, bu toyuğun sayından asılıdır. Yəni ki, necə eləmək olar? Hı-hı. Çox da qatmaq lazımdır, çünki burada ədviyyatlar çoxdur. Bəli. Məsələn, hı-hı, mən bura qatmışam 10 dənə toyuq qanadına, 3 xörək qaşığı nar turşusu, nar palçığı. Bəli. 3 xörək qaşığı mayonez. Sonra suşu üçün istifadə olunan soya sosu. Mm-hmm. Soya sosları müxtəlif cür olur. Mən yəni hər dəfə bunu verilişlərdə deyirəm və qeyd eləyirəm. Bu yeməkdə suşu üçün olan soya sosu lazımdır. Bu 2 xörək qaşığı. Marketlərdə hamısı satılır. Hər yerdə var. Bəli, indi elə bir dövrdə yaşayırıq. Hər elə bir şey, yəni hər şey nə istəyirsən o da var. Sonra bir də 2 qaşıq tomat pastası. Və xüsusi soba üçün toyuq. Mm-hmm. Toyuğu sobaya qoymaq üçün xüsusi ədviyyatlar satılır qarışımı marketdə. Onu mən evdə özüm də, amma bir neçəsini alıb, qatışdırıb, qoyuram dolaba, onu çox istifadə edirəm. Amma bilirsiniz, əziz izləyicilərim, mən sizə bir dənə söz deyim. Yəni, bu ədviyyatları da hamı, bütün yeməklərə qata bilməz. Hər yeməyin öz ədviyyatı var. Məsələn, bu toyuqdan mən 10 cür başqa-başqa dad verən yemək pişirə bilərəm, soslar, hazırlaya bilərəm. Mm-hmm. Soslarla, ədviyyatlarla. Bu ədviyyat məhz soba üçün, toyuq qanadlar üçün olan ədviyyatda ikisini bir yerdə qatmışam. Yəni biz bunu tavada və yaxud da hər hansı bir orta sulu yeməklərə istifadə eləsək, heç yaxşı bir dad verməyəcək. Bu xüsusi olaraq satılır marketlərdə toyuq, ət üçün istifadə olunan, barbekü, kabab üçün daha çox istifadə olunan ədviyyatlardandır. Və kəkotu. Kəkotu. Kəkotu isə bir ovuç. Bunların hamısı içəri, bunu əsas birinci həll eləyirəm, sonra bunu əlavə eləyirəm, sonra isə kəkotu alıram. Bundan isə 2 xörək qaşığı. Çox gözəl. Mən düşünürəm ki, bugün studiyamızda olan gözəl balalarımız, qonaqlarımız da bundan dadacaq və ekran qarşısında əyləşən analarımız, xanımlar bugün nə bişirim deyə düşünməyəcəklər. Artıq bizim sizin üçün təklif elədiyimiz bu reseptlə günorta dərsdən gələn balalarımız üçün yanında kartof qızartması, makaron, vermişil, düyü, qarabaşaq, fərqi yoxdur, bulqur, hər bir belə deyək də əlavə yanında vermək şərti ilə balalarımızı. Mən bugün uşaqlar gəlib deyənə yanında kartof Oy. Ən sevdiyim əhlərdən biri. Balalarımız da yiyəcək, nuş eləyəcək və mən təklif eləyirəm ki, bir gün göstərmək istəyirəm, sözünü kəsirəm. Bu kağızın üstünə mütləq soba üçün listinin üstünə bunu əlavə eləyirik və bir stəkan yarım duru yağ. Duru yağı da bunun üzərinə qəşəng tökürük, əlavə eləyirik. Sonra isə toyuqlarımı, marinə edilmiş toyuqlarımı üstünə düzürəm. İnanılmaz bir dad olur, yəni bunu biləsən. Heç şübhə eləmirik. Soba üçün kağızlardan artıq xanımlar həm də təmizlik üçün də istifadə eləyirlər. Bəli. Bəzən sobanın içərisindəki o tavalar yeməyin qalıqlarından yanır, yapışır, təmizləmək çətin olur. Ona görə də bu kağızlar bizim işimizi rahatlayır. Və az öncə qeyd elədiyim kimi, bir gün mütləq şəkildə Nərvinlə birlikdə müxtəlif sosları sizə təqdim eləyək. Yeməklər üçün, istər sulu yeməklər, istər quru yeməklər, əlimizin altında olan ərzaqlardan istifadə eləyib yemək sosları. Və bu sosa Nərvin, bayaq qeyd elədiyimiz həmin marketlərdə satılan toyuq qızartması məsələn, bunun qoxusuna baxarsan. Ədviyyatdan əlavə elədi. Və mən baxdım, onun içərisində quru zinic də var. Bəli. Bəli, o yumru-yumru
həddindən artıq. Təsəvvür edin ki, bunun içərisində sarı kök də var, bəlkə də kəkotu da var. Amma tuz əlavə eləməyin. Yəni demək istəyirəm, bu ədviyyatlar çox artıq. Duzlu olur, istiotlu olur. Sonra kim zövqünə uyğun istəyirsə əlavə edir. Uşaqlara mən çox duzlu məsləhət görmürəm. Mən ümumiyyətlə yeməyi sobadan götürəndən sonra, ocağın üstündən götürəndən sonra süfrənin, masanın üzərinə duz qoymuram. Ümumiyyətlə uşaqlara icazə vermirəm. Yemək bişəndən sonra həll olunmur orada duz. Yəni mən özüm isə tibb təhsilim var. Onun içərisində duz həll olunmur. Gələcəkdə böyük fəsadlar verə bilər. Duzlaşma, boyunda məsələn ağrılar. Bunların hamısı çoxsu bilmir. Duzlaşmanın səbəbləridir. Əlbəttə körpəlikdən biz balalarımıza faydalı, xeyirli, sağlam yeməkləri öyrətməliyik, aşılamalıyıq dəyərli izləyicilərimiz. Və Nərvin, sən qanadları elə bütöv qızardacaqsan yoxsa iki yerə bölüb? Yox, yox, bütöv. Bütöv? Bəli. Hə, hərdən məsələn yox, mən xoşlamıram. Uşaqların yeməsi və tez bişməsi üçün belə bütöv də eləyirlər, balaca iki yerə bölüb də eləyirlər. Amma toyğu, bu toyğun qanadının nə canı var ki, onu ikiyə bölüb? İstəyə bir iki ət olur. Təbii ki. Amma Nərvin, bizim gələn atalarımız da yəqin ki, etiraf eləyəcək. Valideynlər uşaqların ət yeməməyindən həmişə şikayət eləyirlər, gileylənirlər. Çünki uşaqlarımız əti sanki qoxusu var deyə yemirlər. Hər verilişimizdə Nərvin uşaqların ətin qoxusundan azad olmaq üçün, hissələməmələri üçün gözəl bir yöntəm sizə məsləhət verdi, məsləhət gördü. Mənim oğlumda zaman, ətin iyi gələni, mən uşaqlıqda da eləydim. Hətta evin içində, bəli. Mən uşaqlıqda da eləydim. Ümumiyyətlə, ət qaynadanda o əti yemirdim. Evə gəlirdim, deyirdim ki, məndən qabaq bu yeməyi pişirin ki, mən yeyə bilim. Ümumiyyətlə, mənim oğlum da belədir. Ona görə də mən onu başa düşdüyümə görə əvvəldən bəri çalışmışam, axtarım, araşdırım ki, ətin iyini nə apara bilər. Məsələn, göyərtini doğradız. Kötüyü qalır, düzdürmü? Bu kötüyü saxlayın buzdolabında. Əti qaynadan da kötükləri atırsınız. Xüsusi marlidə də atmaq olar ki, sonra hasan götürüb ata bilərsiniz. Və limonu ikiyə bölürsünüz. Limonu ikiyə böləndən sonra içərisinə daxil edirəm. Həm bütün kəfi, ətin hər şeyini özünə çəkir, həm də qoxu olmur ümumiyyətlə evdə. Yəni sən bunu neçə dəfə şahidi olmuşsan burada, mən bunu belə eləmişəm. Bəli. Və övladlarımızın ürəyincə olan, onların marağını cəlb eləyən yeməkləri onlara təqdim etmə üçün xüsusi qablardan tutmuş, yeməklərdən tutmuş hər birisini elə verməliyik ki, uşaqlarımıza imtina eləməsinlər. Amma övladlarımızın ilk təməl qidası, ilk ən dünyanın əvəz olunmayan qidası, əvəz olunmaz qidası ana südüdür. Ana südü ilə qidalanmağı hər bir ana bir məqsəd qoymalıdır qarşısına. Çünki bəzən biz bu mövzuya xüsusilə bir proqram olaraq toxunarıq. Xanımlar bəzən məqsədli şəkildə ana olmadan öncə bu tədbirləri görürlər ki, bədən forması itəcək filan. Allah şükür, elə bir zamanda yaşayırıq ki, artıq bədən formalarında bərpa etmək üçün xüsusi yöntəmlər var. Ona görə də övladlarımızın ilk yeməyindən onları məhrum etməyək. Və kəkotu əlavə elədik, eləmi? Çox gözəl. Yəqin ki, sən həmin sosu elə həmin qabın içərisində əlavə eləyəcəksən. Amma hamısı qarışandan sonra. Kimsə deyir ki, mən bunu ayrı, mayonezi ayrı, nə bilim, turşunu ayrı, o həmən dad vermir. Əlbəttə, İnanın mənə. Qarışdırmış və hamısı bir yerdə olduğu halda daha qəşəng olur. Bu sosun beynəlxalq dildə adı necədir? Məsəl üçün, Nərvin sosu. Nərvin sosu. Bizim getdiyimiz xüsusi fast food yeməkləri təklif olunan restoranlarda bu sosların özlərinin adları olur. Pendirli sos, nə bilim, soya sosu, bayaq qeyd elədiyimiz mayonezli sos, bilmirəm, müxtəlif ədviyyatlı sos, bir də adı BBG belə bir barbekü sosu, bəli, qısa şəkildə BBG deyilir. Bax, həmin bu sos bildiyiniz o barbekü sosudur. Sənə bir dənə söz deyim. Buyur. Mən uşaqlar, mən sos yeməyin yanında istifadə eləmirəm. Belə yeməyə qatanda istifadə edirəm. Hansısa sos, məsələn, həmin fast food restoranlarında qalırsa, onu qoyuram çantama, gətirirəm evə, onları da qatıram, xüsusi soslar hazırlayıram. Qız, etirafları ilə bugün bizi
Belə əziz xanımlar, dəyərli xanımlar, əziz izləyicilərimiz, hardan bizi izləməyinizdən asılı olmayaraq və mən qeyd edeyim ki, xüsusilə bunu qeyd etməliyəm, Nərvin bizi qardaş ölkədən, Türkiyədən də izləyirlər. Bəh, bu bizi çox sevindirir. Bəli. İndi deyəcəklər ki, bəlkə də qohumları da izləyirlər. Qohumlarımız əlbəttə fərqi yoxdur. Qohumlarımız olsa da belə Ankarada yəni bizim verilişimiz getdiyi zaman bizi izləyib də videolarını atıblar. Çox bizi sevindirir. Nə xoş bizə ki, bu gözəl vaxtınızı, dəyərli vaxtınızı Bəli. Bizim üçün həsr eləyirsiniz, bizi izləyirsiniz və əlbəttə ki, biz bunu nəzərə alıb bizi dünyanın hər bir yerində izləyən bir soydaşımız və yaxud da qeyri-millətdən olan bir insanı nəzərə alıb da verilişimizdə hər zaman milli mənəvi dəyərlərimizi, azərbaycanlı olduğumuzu, türk olduğumuzu, özümüzə xas xüsusiyyətlərimiz və qaydalarımız, qanunlarımız olduğunu heç zaman unutmuruq. Ona görə də çalışırıq ki, buradan mədəniyyətimizi, incəsənətimizi, ailə dəyərlərimizi, cəmiyyətə xas, bizim xüsusi cəmiyyətə xas xüsusiyyətlərimizi sevə-sevə sizlərə çatdırırıq, dəyərli izləyicilərimiz. Bəli, Nərvin sosu da əlavə elədi. Çox ləzzətli görünür. Düşünürəm ki, bu hindidən elə bu sosu yemək sobanın içərisində ümumiyyətlə inanılmaz gözəl bir dad verəcək və naharda artıq övladlarınıza, balalarınıza bu gözəl yeməkləri hazırlayıb ikram edə bilərsiniz və gələn qonaqlarınız üçün də çox rahatlıqla sobaya qoyduz, bişəcək və sobanın dərəcəsini də qeyd eləyək. Nərvin, neçə dərəcədə? Ən yüksək dərəcədə. Ən yüksək qızarmalıdır nar kimi.
hoş gelmişsiniz. Hoş gelmişsiniz. Əcəb eləmişsiniz, bizə qonaq gelmişsiniz. Dəyərli dostlar, əziz qonaqlarımız, bizim üçün siz qonaqlarımız, o qədər mən yerimi dəyişim, operatorlarımız... Qonaqlarımı gördüm, özümü itirdim. Hər birinizi xoş gördük bizim bu gözəl, qonaqlı, qaralı studiyamızda. Və dəyərli izləyicilərimiz, mütləq biz qonaqlarımızı sizə təqdim eləməliyik. Qonaqlarımız həqiqətən bizim üçün oynadım, laf təngi nəfəs oldum. Çox əziz, gözəl insanlardılar. Pərviz Qasımov çox gözəl ifaları ilə, özünə məxsus səsi ilə seçilən, sevilən bizim sənətçimiz. Xoş gördük çox Pərviz. Çox sağ olun, təşəkkür edirəm. Sizin verilişinizdə birinci dəfədə oluram. Çox məmnunam. Həqiqətən də uzun ömrü arzulayıram verilişimizə. Təşəkkür edirik. Rəhbərliyə dərin təşəkkürümü bildirirəm diqqətlərindən ayırmadıqları üçün biz sənətçilərə hər zaman dəstək olurlar. Və bizə dəstək olmaqla bərabər biz də yeni-yeni mahnılarımızı xalqımızı sevindiririk hər zaman. Çox minnətdarıq, var olun, vaxt ayırıb bizim verilişimizə gəlmişsiniz. Sərhəd Quliyev, bizim dünya Avropa çempionumuz, bizim fəxrimiz, çox sevdiyimiz dostumuz, gözəl ata və nəhayətdə gözəl bir valideyn, öz atalıq borcunu hər zaman fəxrlə yerinə yetirəcək valideyn, şirin, şəkər, gül, çiçək, bal qızları ilə gəlibdi. Lalə, xoş gəlmişsən. Səni xoş gəlmişsən. Və Nazənin balam, nə gözəl oynadın sən, nə qəşəng oynadın. Çox sağ ol, var ol əzizim. Və bizim dostumuz, yazar, çox gözəl qəlbi, çox gözəl qələmi olan və qəlbini qələminə köçürdən, yazılarına köçürdən Ruzbeh Məmmədli. Xoş gəlmişsən, əziz dostum. Çox sağ ol. Var olun, hər birinizi salamlayıram və... Nərvin, bugün atalarımızla, bəylərimizlə söhbətimiz olacaq. Dostlar, baxın, bizim studiyamızda gördüyümüz iki qonağımız artıq atadılar. Pərviz bəyində 2 yaşında bir oğlu var, Allah saxlasın. Allah böyüsün, onu sizin fəxriniz eləsin. Ballarımız bizim üçün Allah Taalanın ən böyük neymətidir və biz onu... Onları qoruyub, onları nə qədər bu həyatdayıq, onlara bu həyatı sevdirməyi bacarmalıyıq, belə bir valideyn olmalıyıq. Sərhəd bəyə zətən balalarını qeyd elədim, bir oğlu da, balaca oğlu da efirdən bizi izləyir, evdə bizi izləyir. Oğlumuzun adı nədir? Əli, maşallah, adı ilə böyüsün. Sizinkilə nə bağlı? Və bizim Ruzbeh dostumuzun isə, yazar dostumuzun isə bəlkə də, elə bax, bu verilişin gedişatı zamanı bircə zəng ilə ata olduğu xəbərini alacaq. Bəlkə də bu verilişi izlədiyimiz zaman artıq Ruzbeh bəyin ata olduğunu sizə deyəcəyik, dəyərli izləyicilərimiz. Və onun həyəcanını yaşayır, rəsmən adamın ayaqları əsir. Mən nə deyim, bax, o cürə gözəl həyəcan, ata olmaq məsuliyyəti, ata olmaq istəyi, sevgisi bu qədər güclüdür. Və dostlar, gəlin etiraf eləyək ki, biz uzun illər totalitar bir rejimdə yaşamışıq. Bizdə ata stereotipi, ata obrazı ailədə daha çox bir böyük gəlir, o gələndə özümüzə çəki düzən verək, özümüzü yığışdıraq, biraz gülməyimizi, zarafatımızı kənara qoyaq, ata gələndə ayağa qalxaq, ata məclisin masanın başında əyləşməlidir, ata ilə hər söhbəti eləmək olmaz, ata bizə bir göz ağardar. Bax, bu düşüncələr biraz bizi deməyək, bizdən daha öncəki nəsli, bizim valideynlərimiz daha çox o psixoloji bir baskı deməyim, o cürə böyüyüblər. Amma biz müasir zamanda ata-övlad münasibətlərində çox istilik görürük, dostluq görürük. Ata-övlad münasibətlərində hər bir mövzuda danışacaq bir qarşı tərəf görürük. Qız övladları üçün xüsusən bunu vurgulamalıyıq. Nə düşünürsünüz? Bax, elə daha böyük təcrübəsi olan atamıza bu sualı verək. Sərhəd bəy, buyurun. Düzdür, indi Allah bütün balaları saxlasın. 3 dənə övladımız var. Mən bunlarla dost kimiyəm, bunlarla mən necə deyim, hər zaman bunlara mən dəstəyəm. Nazənlə də deyirəm ki, nəsə ürəyin bir şey istəsə, yəni mənə zəng edib deyə bilərsən, yəni çəkinmə. Düz, indi bunlar mənədən çəkinmələr. Məsələn, bəyək bir şey, bir söz, gözəl söz vurğuladınız ki, məsələn, ata gələndə, məsələn, hər sözü ata ilə danışmaq olmur, belə deyə, ata evə gələndə, övladda keçir o bir otağa.
Mən belə deyim, mən öz Allah ölənlərimizə rəhmət eləsin. Mənim atam bizlə dost olubdu. Bizlə dost olubdu. Yəni bizdə elə bir şey olmuyordu. Düz indi biz atamızla. Siz özünüz neçə uşaq olmusunuz? İki qardaşıq. İki qardaş. Bəli, o qardaşın da idmançıdır. Nə eləyib, dost olub nə edibdi? Biraz yəni məqamları vurğulayaq. Heç nə biz gizlətməmişik, açıq tanışmışıq atamızla. Yəni biz bu gün atamız evə gələndə biz keçib o bir otaqda oturmamışıq. Yəni necə deyim, deyib ki, həmişə evə gələndə birinci anamıza deyib ki, uşaqlar çörək yeyibdi, deyib bəli yeyibdi, amma özü yediyindən də bizə də veribdi. Yəni elə bir ata olubdu. Hansı peşə sahibi olub rəhmətli? Mənim Məhmədli atam belə deyək də traktor şoförü olubdu. Aha, yəni, zəhmətkeş bir insan bəli, olub. Hala zəhməti ilə pul qazanan olubdu. Mən dünənlərdə mən öz valideynimlə deyib də danışıram ki, bəs belə olar da səhərə yaxın saat 6-da 5-də məsələn biz yarışlara gedirik də belə o havanın soyuq olmağını yolda hərdən birdən bəzən düşünürəm ki, mənim atam gör nəziyyətdə çək, bəli, gör necə əziyyətdə çəkib, səhərə yaxın qaranlıqda hava qaran, açılmamış işə gedibdi. Yəni mən bu günləri mənim atamla mən fəxr edirəm ki, bu gün mən elə bir kişinin övladıyam. Bizə dəstək oldu. Bizə necə deyim, ata sevgisi göstərdi, qayğı göstərdi. Yəni bugünkü gündə mən atam bu gün necə deyim, dünyada olmasa da rəhmətə getsə də yenə biz fəxr edir ki, atamız bizə atalığını göstərdi, necə deyim, öz ata sevgisini göstərdi. Yəni biz də necə anamızdan, atamızdan necə tərbiyə görmüşüksə, övlada qarşı biz də o övladlarımıza onu necə deyim, bəli, göstəririk. Mən yenə də deyirəm, düz indi qızlarımla da fəxr edirəm. Bu günləri hər bir atanın borcudur. Maşallah. Öz valideynlərin, necə deyim, öz övladlarına dəstək olmağı, hər bir atanın borcudur. Qızlarımıza hələ keçmirik. Hə. Qızlarımızla bağlı bəlkə də izləyicilərimiz artıq balalarımızı başqa verilişlərdə görüblər. Amma biz bu verilişimizdə tam fərqli bir Nazənin balamızın, Lalə balamızın tam fərqli bir amplada sizə təqdim eləyəcəyik. Onlar haqqında çox geniş danışacağıq. Pərviz bəy, sizdən alaq atanızla bağlı xatirələrinizi. Ümumiyyətlə, təbii ki, biz burada pis ata olubdu deyə bir ifadə heç bir zaman işlətməyəcək. Elə bir şey olmuş olsa da belə, atalar, analar bizim üçün müqəddəsdir. Amma həqiqətən bir övladın atası haqqında, anası haqqında danışanda onun gözlərinin parıldısı artıq hər bir şeyi deyir. Buyurun, siz də eşidək. Mən valideyn əslində elə bir varlıqdır ki, elə bir müqəddəs bir bizim üçün həqiqətən də ata-ananın bizə göstərdiyinə vaziş, diqqət. Hərdən mən televiziyalarda, sosial şəbəkələrdə baxıram, hərdən xoşuma gəlməyən nüansları görürəm. Bəli, çox bizim təhsil ocaqlarımıza da bizə dərsləyən valideyn kimi bizə atadır, anadır. Müəllimlərimiz. Müəllimlərimin o qədər şpalqaqını əlimə də vurub, mən döyüb də, məni əziyyət də verib, amma mən bir dəfə olsun gəlib valideynimə deməmişəm ki, mənim müəllim dərsdə döydü, mənə əziyyət verdi. Əslində, müəllim, o döyüm var şiddətli döymək, var tərbiyəli döymək. Tərbiyəli döymək ki, eləmə bunu, mən səndən beş gözləyirəm. Cəza tətbiq edirəm. Mən səndən gözləyirəm, gözəl dərs oxuyasan, gəlib dərslərdə müntəzim, gözəl danışasan, özü göstərəsən yaxşı tərəfdən, gələcəyin yaxşı olsun. Son zamanlar sosial şəbəkələrdə müəllimlərin üstünə çox düşülüb. Ona da bir valideyindir həqiqətən də. Gözəl, valla, müəllimlərin peşəsi bizim təhsilimizi, bizim biliyimizin, bizim üçün, gələcəyimiz üçün, evladlarımızın inkişafı üçün və gözəl yaşaması üçün böyük bir örnəkdir. Və atadan, onlara qarşı belə hərəkət eləyən hər bir insan düşünməlidir ki, onlar da bir övladın anasıdır, atasıdır və bilavasitə bizim hər birimizə körpəlikdən aşılanan nə olubdu? Məktəbdə bizim ikinci valideynlərimiz, bizim müəllimlərimiz. Özüm müəllim, Milli Konservatoriyada müəllim işləmişəm. Ona görə müəllimlik gözəl bir peşədir. Bəli. Və mən Allah ölənlər üzrəmədə atam rəhmətə gedib uzun illər... Başınız sağ olsun. Allah razı olsun. Uzun illər polis orqanlarında rəis müavini vəzifəsində çalışmış bir insan olub. Qarabağ döyüşlərində böyük şücaətləri olub. Tarixi bir izlər qalmışdıq. Birinci Qarabağ döyüşlərində elə bir çox layiqli işlər görmüşdü vətənimiz üçün, torpağımız üçün. Bəli. Mən valideynimdən hər zaman dost olmuşam. Qardaşımız dediyi kimi. Dost nə deməkdir? O deməkdir ki, dost, valideyn həmişə deyir ki, oğul, bax, gedib başqaları ilə fikrivi bölüşüncə, bilirsən ki,
zamanla insanlara etibar da kalmayıp, dost elədiyin insana ürəyi batırsan, sirri batırsan və zaman gəlir və sən dostunla aranda yaranan münaqişədən sonra bəli. Sən dost elədiyin adam sənin bütün ona etibar etdiyin sirləri hər kəsə yayır. Gəl mənlə bölüş, gəl. Valla, atam gedirdi gözəl məclislərə, gəl bir yerdə gedək. Ərvinimiz, çayımızı da gətirdik. Gəl bir yerdə gedək. Məni özünlə kütləyə tanıtmaq istəyirdi ki, bax kütlə necə olur, insanlarla davranış. Mən çox gözəl dostluq etmişəm atamla, həqiqsiz dərəcədə. Hələ baxmayaraq ki, atanız kifayət qədər ciddiyyət tələb eləyən bir işdə işləyibdir. Polis olmaq və övladları ilə artıq peşədən irəli gələn bir şeylər ola bilər. Hər zaman atama oxşamağa çalışmışam. Mən həmişə arzulamışam ki, məsəl üçün, atama baxırdım, akademiyanı qutarmış, deyirdim, arzuluydu, mən xanəndəyəm, indi sənə məsələdən qutarmışam, amma hüquq fakültəsində bitirmişəm Bakı dövlətin. İstəmişəm ki... Tam fərqli-fərqli bir məqamlar. Pərviz bəy, siz məmnuniyyətlə dinləyəcək və əlbəttə burada xüsusi bir söz verməyə ehtiyacı olmayacaq. Mütləq fikirlərinizi elə söhbət əsnasında bildirin. Amma bizim Ruzbek qardaşımız evdə çoxlu, 7 bacının, eləmi? 6 bacının bir qardaşıdır, bir oğlandır evdə və düşünürəm ki, Ruzbek üçün bu ortam, ana, ata, ümumiyyətlə, ailə, valideyn dəyərləri, düşüncələri tam başqadır. Bizim uşaqlıq dövrümüz həm bacılarımın, həm mənim 90-cı illərə təsadüf edir. O dövrdə valideyn və uşaq münasibətləri fərqli idi. Bunu çox insan bilər. Mənim atam müəllim idi, çox mühafizəkar bir insandı. Belə deyim, biz ondan əslində qorxmamışıq, amma hörmət eləmişik. Atam, belə deyim, bizə hər bir şəraiti yaradıb. Bizim yaxşı olmağımız üçün düzdür danlayayım. Məsələn, mən biraz dəcəl olmuşam. Dərs oxumağım üçün, kitab oxumağım üçün mənə pul deyib ki, məsələn, bu qədər sənə pul verəcəm. Pul təklif eləyib. Təklif eləyib ki, oxu, imenli, yəni oxumalısa. Bəli, məhz oxumalısa. Böyük bir kitabxanası var idi. Bir 10 minə yaxın kitabı olan bir evimizdə kitabxana var idi və orada kitabları oxumaq üçün mənə şərait yaradırdı. Həmişə mənə deyirdi ki, sən çalış, sən istədiyin üçün çalış, nə əziyyət olsa mən qarşılayacam. Heç vaxt deməyib ki, bu yoxdur. Bilmişəm, cibində pulu yoxdur, ən axırıncı manatını mənə tələbə vaxtı verib, yəni özü pulsuz qalıb. Yəni, ata hissi, düzdür, onu o qədər hiss eləməmiş amma vaxt. Amma indi hiss eləyirəm ki, artıq siz dediyiniz ki, mən də ata olacam. Artıq atalıq hissləri, bəli, baş qaldırır. Dostlar, biz atadan danışdığımız zaman mütləq şəkildə mətbəxə bir göz gəzdirək. Mətbəxdə baxın, baxın, görün mətbəxdə hansı mənzərələr var. Bizim evimizin, indi atadan danışırıq, evimizin şahzadələri, gözəlləri, prinsləri, kimdir? Bizim balalarımızdır. Lalə, neynirsən sən orada? Dərvinlə dostlaşıb, artıq yemək pişirirlər. Kartof fri deyəsən pişirirsiniz, eləmi Lalə? Sevirsən kartof frini? Qoy Laləni biraz danışdır. Yo, deyir, bacım məndən çox sevir. Mən artıq hər şey öyrənmişəm. Deyir, makaronla kartofka qızartmasın, bacım xoşdur, hə? Lalə, de görüm, xoşun gəlir kartof fridən. Evdə kömək eləyirsən. Ora baxaqdan sonra. O bilir axı kameranı hara baxmaq lazımdır. Əmiyə baxaqdan sonra. Bir dəqiqə, mən o prodüsoru mənəm. Olar bir dəqiqə. Ora baxaq. Lalə, indi mənə denən görüm. Bu nə qeyimdir, sən qeyinib gəlmirsən bizim üçün. İdmançısan sən. Atan kimi. Görmürsən. Lalənin üzünü, gözünü görəsiniz. Alnı yara, gözün altı qızarı. Kim eləyib sən belə? Qaqaşla dalaşmısan? Niyə ki? Nə olmuşdu, niyə dalaşmışdınız? Özün tut, danış. Danış gərək. Biz kartofka qızardacaq, danış. Danış gərək. Danış. Neynəmsən qardaşla? Niyə dalaşmışsınız qaqaşla? Tut belə. Nə olmuşdu, nə baş vermişdi evdə? Danış. Qaqaş dəcəli eləyir, özünü yaxşı aparmır. Neynədin, cəzalandırdın sən də qaqaşı. Amma deyəsən, o səni cəzalandırır, bax. Yox, dəni yəqin cəzalandırır da, bir udardı ona deyib. Dəyərli izləyicilərimiz, bizim studiyamızdakı atalarımızdan öz ataları ilə bağlı fikirləri aldıq, amma maraqlı bir sujetimiz var.
psixoloqlar və dünya alimləri müəyyən institutların, xarici Avropa, Amerika institutlarının araşdırmalarına görə 6 tip ata xarakteri var. Psixoloji olaraq, yəni bu tiplərin öz övladlarına ötürdüyü emosiyalar, öz övladlarına ötürdüyü tərbiyə metodları və onların gələcəklərinə təsir edəcək məqamlarla bağlı çox maraqlı bir sujetimiz var. İzləyin, bəlkə də bu 6 tip içərisindən özünüzü də görəcəksiniz. İzləyək, sonra yenidən studiyaya qayıdaq. 5 növ sağlam olmayan ata-qız münasibəti. Bildiyiniz kimi, qız övladında özünə hörmətin formalaşmasında ataların böyük rolu var. Atalar qızlarına dünyaya baxışı və həyata qarşı duruşu öyrədirlər. Ona görə də sağlam ata-qız münasibətinin yaradılmasının əsası yaxınlıq, etibar və hörmət olmalıdır. Bəhs edəcəyimiz 5 ata tipi məqsədlərinə çata bilməyən və fərqində olmadan qızlarının inkişafına mənfi təsir göstərən insanlardan ibarətdir. Hədsiz mühafizəkar ata. Bütün atalar kimi bu tip ataların da pis niyyəti yoxdur. Həddindən artıq qoruyucu olmasının səbəbi kimi qızına olan sevgisi görünsə də, həqiqət bu deyil. Bu atalar uşaqlıqda yaşadığı travmalar və ya güvənsizlikləri ilə bacara bilmədikləri üçün çox qoruyucu olurlar. Mühafizəkar ataların qızları çox zaman xəta etdiklərini düşündükləri üçün qərarlarını özləri verə bilmir. Problemin də əsl qaynağı elə budur. Mühafizəkar atalar qızların əvəzinə qərar verərsə, övladları heç nə öyrənə bilməyəcək. Bu da qızların özündən əmin olmamasına və atalarından asılı qalmasına səbəb ola bilər. İşin ironik tərəfi isə odur ki, bu qızlar yeniyetməlik dövründə tərs olur və bir çox məsələni sir saxlayır. Zərərli ata. Bu atalar ilk baxışda çox sevimli və şəfqətli görsənirlər. Əslində isə ən zərərli ata qrupuna daxildirlər. Zərərli ata dəcəlli edəndə qızına hirslənməsə də, daim yersiz tənqidlər və ya kobud zarafatlarla onu manipulyasiya edir. Övladları isə belə bir ata ilə yaşamağın normal olduğunu və bunun bir problem olmadığını düşünürlər. Belə ailədə böyüyən uşaqların qarışıq xarakteri olduğu üçün atalarının da zərərli biri olduğuna qərar vermələri uzun illər ala bilər. Adı var, özü yox atalar. Bunlar qızlarının həyatında yetərincə yer almayan atalardır. Əsas xüsusiyyətləri isə işləri, hobbiləri və ya ailələri əvəzinə dostlarıdır. Fiziki olaraq qızları ilə eyni evdə yaşasalar da, bir-birlərini çox nadir görər və bir-birlərini gördükləri o nadir anlarda ata ilə övlad arasında mənəvi bağ yaranmır. Boşanma zamanı ata başqa evdə yaşamağa başlayır və övladı ilə münasibəti azaldarsa, bilməlidir ki, qızının həyatında gerçək bir rolu olmayacaq. Araşdırmacılar ata qızını fiziki və mənəvi tərk etdiyində qızının ömür boyu daşıyacağı dərin bir rəddedilmə travmasına səbəb ola biləcəyini açıqlayıb. Araşdırmalara görə, bir ata 6-cı sinifə gedən qızını tərk edərsə, o, 7-ci sinifdə sosial narahatlıq hiss etməyə başlayacaq. Sosial narahatlıq qızın özünü cəmiyyətdən izolyasiya etməsinə, məktəbdə performansının düşməsinə və ətrafından rədd edilməkdən çox qorxmasına səbəb ola bilər. Etirazsız ata, qızların istədiyi hər şeyə hə deyən atalar olduqca emosional olurlar və qızların həyatında baş verən bütün anlarda mütləq yer alırlar. Amma qayda tətbiq etməkdə ya istəksiz, ya da qabiliyyətsiz olurlar. Ata hər şeyə icazə verərkən bütün davranış qaydalarını təyin edən və həyata keçirən ana olarsa, valideynlər arasında gərginlik yaranma ehtimalı artar. Ata heç bir qadağa qoymazsa, qız uşağı çox tez ərkönüləşəcək və hər şeyin onun istədiyi kimi olmağını tələb edəcək. Valideynlərdən biri isə onun əksini deyərsə, bu uşaqda ruh düşkünlüyü yarada bilər. Çox icazə verən atalar tez-tez qızının ondan razılığını eşitməyə ehtiyac duyar. Təəssüf ki, sevginin uşağının istədiyi hər şeyə hə demək olduğunu zənn edər. Qətiyyətli ata. Bu tip atalar qorxu yolu ilə nəticə əldə etməyə çalışır. İstədiyi nəticə üçün mükafat yerinə cəza metodunu seçir. Qızını sıxma-boğma edərək böyüdür və özü də lazımsız əsəb olur.
Əksər hallarda belə ailələrdə ana atanı təsdiqləyir, ya da atanın xəbəri olmadan qızının problemlərini həll edərək onu qorumağa çalışır. Hər iki valideyn də qətiyyətli olarsa, o evdə yaşamaq uşaq üçün sözün əsl mənasında kabusa çevrilər. Atası qətiyyətli olduğu üçün xəta etməkdən qorxan qız dərin güvənsizlik hissi ilə böyüyür. Etibarlı atalar qızlarının həyatında yer alırlar və onlarla mənəvi bağ qururlar. Onların qəlbini qırmadan da qətiyyətli ola bilirlər və övladının ehtiyacı olduğu anda sevgilərini onlara çatdıra bilirlər.
Sağ olun, var olun, gözəl ifa idi. Və dəyərli izləyicilərimiz, verilişimizə bu iki gözəl bal, çiçək, göyçək balamız gəlibdi. Bu balalarımızı bura niyə gətirmişik? Əslində, bizim, yenə də qeyd edirəm, daha öncələrdə qaldı bu düşüncə, bu yanaşma övladlarına, xüsusən də qız övladlarına. Hərçəndi biz bir əsir geriyə getsək, bizim ədiblərimiz, bizim şairlərimiz, bizim ziyalılarımız qızlar məktəbi açıblar. Qızların təhsilli olması üçün əllərindən gələni eləyiblər, əsərlərimiz yazılıb, qadınlarımız azadlıq uğrunda həqiqətən mübarizə aparıblar və onların arxasında sözün əsl mənasında dayanan bizim ziyalı, novator insanlarımız olubdur. Üzeyir bəydən üzü bu yana yüzlərlə biz ədiblərimizin adını çəkə bilərik ki, bizim cəmiyyətdə xanım, qadın, qız obrazını yalnız evdə, mətbəxtdə hüququ pozulmuş birisi kimi görməməyi təbliğ eləyiblər. Bax, o ənənəni, o düşüncəni yaşadan atalar bugün də var. Bugün də aktualdır və Sərhəd bəyi bugün nümunə çəkmək istəyirəm. Ay, ay, bu nə şirin şəkərdir. Atasına tort gətirir. Tort gətirir. Bax, heç bir şeyə xüsusi danışdırmağa, xüsusi söhbətlər eləməyə ehtiyac yoxdur. Artıq, bax, uşaq, hər kəs deyir ki, uşaq ən səmimi, ən sözün düzünü, doğrusunu deyən bir şəxsdir, düzdürmü? Bax, bunların hərəkətlərindən, davranışlarından artıq bu uşaqların necə böyüdüyü, necə tərbi aldığı və necə aşılandığı, nələrin bunlar aşılandığı göz önündədir. Sərhəd bəy, atalar adətən deyir ki, qızlarımız elə müəllimə olsun, həkim olsun, yetər. Necə oldu bu qızlarımız idmançı oldu? Elə o balacanı hələ demirəm. Bax, bu nazənin fəxri diplomlarını biz qeyd eləyək. Mütləq deyək, bu onun uğurlarıdır. Bu onun balaca, xırda, gözəl ürəyinin, qəlbinin böyük addımlarıdır. Dəyərli izləyicilərimiz, buyurun. Belə deyək də, müəllimlər var, hansısa bir tələbəsini qabağa çəkir, onu necə deyim, öz oğlunu qabağa çəkir. Mən amma fərq eləmirəm. Tələbəmdir, öz övladımdır, hamısına eyni gözdə baxıram. Amma üzr istəyirəm sizdən də, üç övlad olduğuna baxmayaraq, mən Nazənin gələcəyini idmanda yaxşı görürəm. Çox sağ ol, Lalə. Mən Nazənin gələcəyini yaxşı görürəm mən idmanda. Nazənin 0-cı sinifdə oxuyanda fəal şagird olduğuna görə fəxri diplomla tərtib olunubdur. Hətta məktəbdə. Bəli, məktəb ünlərində 0-cı sinifdə. Yəni, bu o demək deyil ki, Nazənin idmana gedir və təhsildən uzaqdır, elmdən uzaqdır. Xeyr, qətiyyən, məktəbdə də eyni göstəriciləri Nazənin balamız. 1-ci sinifdə çalışqan şagird olduğuna görə 1-ci sinifdə arasında fəxri diplomla tərtib olunubdur. Özü də çox yaxşı oxuyur, həməşə dəstən gələndə sevinə-sevinə gəlir ki, Atabəs 5 almışam. Bəli, bunu da göstərir. O 0-cı sinifdə oxuyanda. Hazırlıq sinifində. Bəli. Ay, maşallah, maşallah. İdmanda da fəxri fərmanla tərtib olunubdur. Zəfər gününə bağlı olaraq yarış keçirdi Sərhədçi İdman kompleksində. Bakı şəhəri Gəncə və İdman Baş İdarəsi tərəfindən keçirildi karate üzrə. Nazirhan orada çempion oldu. Və bizim, belə deyək də, Vətən Müharibəsi qəhrəmanımız xüsusi təyinatların giziri Vəliyev Ellərin xatirəsinə yarış keçirmişdim mən özüm. Mənim orada döyüşərək, orada da çempion oldu qızım. Nə gözəl. Nazənin, buyur, buyur. Və müəllim tərəfindən də, belə deyək də, mən Nazənini qoymuşam öz müəllimin yanına. Siz məşğul olmursunuz, siz özünüz də yeri gəlmişkən yenə də qeyd edirik, idmançısınız, bizim fəxrimizsiniz. Təşəkkür edirəm, çox sağ olun. Amma başqa bir müəllim hazırlaşdırır. Bəli, mən özüm də hazırlaya bilərəm. Sadəcə mən istəyərəm ki, belə deyək də, qızlarım karate idman növünə məşğul olsun. Yəni, belə qaydasız döyüş, əlbəxə döyüşdür, mən necə deyim, düz özü istəyir, ata mən qaydasız döyüşə məşğul olmaq istəyirəm. Mən karate, mən özünü müdafiə eləmək. Bəli, özünü müdafiə eləmək üçün həm də özünü də arzulamaq var. Gələcəkdə polis olmaq istəyir, həm də. Deyək ki, atam, mən əlbəttə ki, polis akademiyasında... Gəl biz Nazəninin özünün fikirlərini özündən alaq, atası. Çünki Nazənin kifayət qədər gözəl öz fikirlərini bildirən, danışan, ağlı balamızdır. Nazənin, ata idmançıdır deyə idmançı olmaq istədin, qızım, yoxsa öz fikrindir, öz istəyin? Öz istəyim. Niyə, hardan gəldi? Bax, niyə bəs getmədin rəqsə, getmədin musiqiyə, idmanı seçdin? Çünki mən idmanı çox sevirəm.
idmanı çox sevirsən. Hı. Niyə? Bax, düşünürsən ki, gələcəkdə idmançı olmaq istəyirsən, yoxsa sadəcə olaraq özünü müdafiə eləmək üçün, qarşına pis insanlar çıxanda təzyiq göstərmək üçün? Özünü müdafiə eləmək üçün. Olubdu mu kimsə özünü yaxşı aparmasın, bir fənd işlətsin sən? Necə olub, danış bizə görüm. Dövmüşəm. Dövmüşsən, hətta kimi, niyə? Necə baş verib? Məktəbdə olub yəqin ki. Bəli. Xoşuna gəlməyib sən elədikləri hərəkət? Xeyr. Oğlan idi mı? Bəli. Vay, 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 vay. Vay oğlanın halına. Ay Nazənin. İndi bəs idmançılara həmişə deyirlər ki, gücünü arenada, səhnədə göstər, kənarda olmaz. Sən onu bəs sözlə niyə başa salmadın, fənd işlətdin, döydün, yazıq deyil bəs. Anası gəlmədi üstünüzə. Şikayət elədi mi anası, oğlumu niyə döymüsən? Yox, ikinci dəfə elədi o səhvi. Elədi mi yenə? Döydün, yenə də səhv elədi. Onda lazım imiş, onda yerində eləmizə. Buyurun. Çox üzr istəyirəm, Nazənin yarışa çıxanda da çox ürəklidir. Yəni, necə deyim, mən bayaqları dediyim kimi, mən bunun gələcəyini görürəm. Yəni, mən istəyirəm ki, qızım daha da yüksək yerlərdə olsun. Əlbəttə ki, biz valideynlərin dəstəyi ilə. Əlbəttə. Bu günləri bizim borcumuzdur, övladlarımız hansı sahəni seçirsə seçsin. Onlara dəstək olmaq da biz ataların, valideynlərin borcudur ki, dəstək olaq və gedib öz arzularına çatsınlar. Və biz də bu günləri fəxr eləməliyik ki, övladımız yüksək yerlər, necə mən yüksək yerlərdəyəm, necə deyim, rəhmətli atam bizi dəstək oldu. Əlbəttə. Ən əsası dövlətimiz, xalqımız naminə bayrağımızı ucaldırsınız. Hər birimiz öz sahəmizdə, baxın, musiqiçi dostumuz musiqisi ilə, Ruzbek dostumuz öz yazıları ilə, hər hansı bir əcnəbi və yaxud da öz millətimizdən olan bir kimsə bu yazını oxuyub da ondan bəhrələnirsə, bu bizim uğurumuzdur. Baxın, nə düşünürsünüz Ruzbek? Bir qız atası. Bu arada qeyd edeyim, olacaq bir insan kimi, bir gələcək ata kimi nə düşünürsən? Bax, bu mənzərə səni sevindirir mi? Bu uşaqları, bu balaca balaları görəndən sonra ümumiyyətlə biraz da həyəcanım qalxdı. Ümumiyyətlə, mən həmişə düşünmüşəm ki, qız övladı həm də cəmiyyət qarşısında insanın məsuliyyətidir. Yəni, biz öz qız övladlarımızı çox sevirik, eləcə də cəmiyyətdə qadınlara hörmətimiz artır. Yəni, o bizə o hörməti aşılayır, belə deyim. Evimizdəkinə baxıb cəmiyyətdə də elə davranırıq. Ona görə doğru yanaşmaq. Misilsiz bir hissdir. Mən artıq qızınla bağlı nəsə bir ideyaların, artıq arzuların, bir hisslərin varmı, planların? Biz evdə xanımla belə deyim, belə planlaşmışıq ki, smartfonlardan daha uzaq tutub kitab oxutdurmaq. Biz onun üçün artıq kitablar düşünürük. Hansı kitabları oxuyacaq? Musiqilər düşünürük, kimlərə qulaq atsın, hansı musiqilərə yönləndirək. Yəni, bu təməl bilgiləri üçün belə düşünürəm, vacibdir. Əlbəttə. Onun üçün biz özümüz ona şeirlər yazırıq. Var mı artıq bir misra? Şeir var, yadımda deyil, telefondan oxuya bilərəm. Atanın həyəcanına keçək. Ata, bax, əli bayaqdan telefondadır izləyicilərimiz. Zəng gözləyir, ata olacaq zəngi gözləyir. Biz də çox istəyərik ki, bax, elə verilişimizdə bu anı yaşayaq. Çünki qarşıda sizə maraqlı bir sujet deməyim, gözəl bir videolar yığımı göstərəcəyik ki, toplusu göstərəcəyik ki, ata olan an, bəylərin keçirdiyi hisslər, onların doğal olaraq işlərindən gələn o sevinç, kədər, ağlamaq və bu hissləri sizə təqdim edəcək. Ona görə də istəyirik ki, bu anı təbii ki, balamızın sağ-salamat dünyaya gəlməsi naminə. Nazənin biz kimona geyindirmişik? İstəyəcəyik Nazənindən o gözəl fəndlərindən bizə göstərsin və mən istəyirəm ki, bizim Pərviz dostumuz da fikrini bildirsin. Pərviz baxmayaraq ki, oğul atasıdır, amma 2 yaşında bir oğlu var. Bizim Həzrət Peyğəmbərimiz, Məhəmməd Peyğəmbər buyurub ki, övladlarımızı ana bətnindən artıq tərbiyə eləməyə başlamalıyıq. Yəni, ona görə mən düşünürəm ki, sizin də övladınızla bağlı təməl sevgi, təməl prinsipləriniz mütləq olub. Biraz danışın bizə, buyurun. Gecələri mən yatızdırıram, günüzləri mən yatızdırıram. Aha. Məsələn, bir həftə getdi, rayonda qaldı.
görüntülü yığırdılar məni. Ondan sonra yatırdı. Yatırdı. Ay Allah. Çox xarakterli uşaqdı, ciddi uşaqdı, ağır təbiətlidir. Heç vaxt gülməz. Hər şeyə çox ciddi. Mən üçün oğluma zarafat yana çiğnə belə beləyəm ki, dur, dur. Bir altdan belə qəribə bir baxışla baxır mənə. Kabadayı baxışları. Vallahi kabadayı. Bir də tutduğunu buraxmayan adamdır. Məsəl üçün evimizə qonaq gəlir, qardaşım oğlu gəlir. Aha. Aralarında bir yaş fərq vardı. Bir yaş onundur, iki yaş. Bəli. Gəl qardaşım oğlum başına bir dənə şillə vur. Dur, bu durdan mənim yuruşqalarımı niyə götürmüsən? Vay, vay, vay. Alır yuruşqalar, hə, onun maşınları var. Oyuncaq davası. Heç nəyə, öz şəxsi əşyalarını heç kimə paylaşmırsın. Aha. Mənimdir. Cəza necə olur? Cəza tətbiq edirsinizmi? Ərköyünlük mövzusu bizim qlobal mövzumuzdur. Biz qərb insanından fərqli olaraq biraz övladlarımıza aşırı sevgi, aşırı dəstək oluruq. Bir hadisəni mütləq istəyirəm qısa şəkildə danışım. Bir əcnəbi qonağımız var idi evimizdə. Körpə təzəcə yeriyən bir uşaq gətirmişlər özləriyle övladlarını. Uşaq bir yarım saata yaxın əlləşdi, vuruşdu, çabaladı ki əlini uzatsın, yuxarıdan bir əşyə götürsün. Axırda mən hələ onda ana deyildim. Səbrim çatmadı da götürdüm uşağın əlini, o əşyanı verdim ki, bu uşaq əziyyət çəkir burada. Qərb xanımı, qərb anası məni çox acı şəkildə tənqid elədi ki, sən mənim övladımın gələcəkdə qarşısına qoyduğu məqsədə çatmaqda mane oldun. Yəni, mənim övladım o əşyanı özü götürməyə ya bacarmalıydı, ya da bacarmamalıydı. Sən artıq ona müdaxilə elədin. Əslində, o mənzərə hər zaman mənim yadımda qalıbdır. Məntiqi bir, psixoloji bir əsası var. Amma biz, şərq insanları, biz analar, Azərbaycan anası mərhəmətimizi, sevgimizi, atası da belə aşırı dərəcədə veririk və cəza anında qalırıq artıq. Necə cəzalandırırıq balamızı? Məsəl üçün, bax, anasından bərk qorxur. Aha. Hə, gecə misin, mən evdə olmuram, tədbirdə oluram ya səfərdə olanda, xarici səfərlərdə. Misin, bir dəfə edir, Qasım, yat. İkinci dəfə edir, Qasım, nə tər qışqırsa, başını soxur yastığın altına. Ya da adyalı keçirdir belə üzünə. Qorxudan yatır. Hə, sonra elə qışa yatır ki, sakitcə. Aha. Deyir ki, gələk mənim səsimi işləsən yatanda. Amma anasını da dəhşət çox istəyir. Maşallah. Bir də bir xüsusiyyəti var. Misin, mən evə girirəm. Gər anasını da əlindən tutur, mənim də əlimi tutur. O baş koridora, bu baş koridora qaçırmalısın. Güzgəyə baxa-baxa qaçır. Ay Allah, sizi bərabər görmək istəyir, sizi bir araya gətirir. Hər ikinizi əlinizdən tutur və bu sevgisinin, o birgəliyin nümayişidir. Sərhəd bəy, sizdə cəza metodları hansı cürə gedir, necə gedir? Bir atanın övladını cəzalandırması. Nazəni bir baxışımdan özün yığışdırır. Eləmi? Bəli. Məsələn, evdə dəcəllik eləyəndə bu necə deyim, Lalə ilə dalaşırlar eləm. Üzr istəyirəm, oğlum da qarışıb bunlara. Evdə səs söyləyir. Məsələn, anası, nənəsi deyir ki, atabıza zəng eləyəcəm. Amma Nazəni bir baxış baxmandan özünü yığışdırır. Amma Lalə deyir, məsələn, oğlum Əlidir. Onlar hələ mən nə qədər ulan üstünə qışqırsam da, bir baxış eləsəm də görəm yox. Bunlar yenə də hələ onu dərk eləmirlər. Bir məsələdə uşaqların uşaqlığını əlindən almaq olmaz da belə deyək. Əlbəttə, şübhəsiz ki, bir məsələdə, bir önəmli, vacib bir həlli olacaq bir məsələdə Nazəninin, Lalənin fikirləri sizin üçün nə qədər önəmlidir və səmimi cavab istəyəcəm. Çünki bəzən biz deyirik, uşaqdır, qoy hələ ki otursun uşaq yerində filan. Yəni hesablaşırsınızmı ailə və yaxud da kənar bir məsələləri? Məsələn, Lalə ilə mən yol çıxanda Lalə mən evdə də gəlib dedim ki, Lalə uşaq deyil. Çox belə böyüklər kimi cavab verir adama. Necə deyim, məsələn, Nazəninlə də, məsələn, elə vaxt o ki, ayrı-ayrı yol çıxıram, aparam gəzdirməyə də. Baxıram, bunlar elə bir ki, ya, necə deyim, Allah bütün balaları saxlasan, bunlar yaşlarından böyük, yaxıram ki, sualıma belə dəqiq cavab verirlər mənə. Nə gözəl. Yəni, artıq hesablaşmağınız, onlarla fikir bölgüsü eləməyinizin göstəricisidir. Ruzbek, siz necə düşünürsünüz? Biz, gəlin etiraf edək, səmimi olaq. Biz o, belə deyək də, dövrün uşaqları olmamışıq. Bizə daha çox ixtiyar verilməyib, bizə verilibdir. Təbii ki, bir övlad kimi sevgi, qayğı, mərhəmət içində böyümüşük. Amma müəyyən məsələlərdə qulağımız tez-tez uşaqsan, otur uşaq yerində sözü eşidilib. Hansı ki, müasir tərbiyə metodu, müasir münasibətlər, övlad, ana, ata, övlad münasibətlərində artıq bu böyük bir, kobud bir səhv deməkdir. Sən necə düşünürsən? Bax, övladınla nə isə hesablaşmaq və səninlə hesablaşan olubmu evdə? Təbii ki, mən dediyim kimi
biz atamızdan qorxmuşuq, yəni çəkinmişik, yəni o dövr elə idi. İndi də yəni mən öz atamdan belə qorxuram. Hərçənd ki yaşım kifayət qədərdir. Qorxuram deyiləndə hörmət mənasında nəzərdə tuturam. Amma mən övladımla necə onu böyüdəcəm deyə biraz içimdə təlatümlü hisslər var. Yəni ona necə davranacağam, onun praktik olaraq etdiyi hərəkətlər mənə toxunanda mən necə cavab reaksiyası göstərəcəm, o özüm üçün də maraqlıdır. Görəsən, həssas olacağım, onun heysiyyatına toxunmayacağım, yoxsa bunları özüm üçün düşünürəm. Yəni, evdə oturub mütaliyyə, kitab oxuyanda və yaxud da nəsə bir düşünəndə düşünürəm. Amma tam bəlli yoxdur. Yoxdur, içində. Eləmi? Amma düşünürsən ki, müasir zaman artıq onu tələb eləyir ki, biz övladlarımıza şəxsiyyət kimi yanaşaq. Bu bir mənalı belədir. Heç bir döyülən, heç bir şiddətə məruz qalan bir insan öz güvənlə böyümür. O insan daim ətrafdan da qorxur. O insan düşünür ki, evdə buna ən yaxın doğması əl qaldırırsa, şiddət göstərirsə, rahatlıqla buna kənarda kimsə bunu eləyə biləcək. Mən təbii ki, bizim dostlarımıza bu sualı da ünvanlayacağım və səmimi cavab istəyəcəm. Şiddətə məruz qalmışsınızmı? Necə cəzalanmışıq? Xüsusən də ata faktorundan irəli gəlmək istəyirəm. Çünki analar bilirik ki, ana övladı ilə daha çox zaman vaxt keçirdən tərəfdir. Və ananın mütləq ki, bir cəza metodu olur, düzdürmü Pərviz bəy? Və biz də gəlin etiraf edirik ki, atadan bir başqa çəkinmişik. Anadan tam başqa çəkinmişik. Şiddət olubmu? Cəza necə olub sizə? Qardaşımla, mən dəcəl olmuşam. Aha. Həməşə, düz, atam mənim çox ağır təbiətdə olubdur da. Amma bizə qarşı elə olmayıbdır. Atamın adını çəkən kimi özümüzü yığışdırmışıq. Və həyətdə düşürdük, qardaşımla oynayırdı. Atam görürdü ki, biz yoxuq həyətdə. Hansısa bir məhlədə gedib futbol oynayırıq. Biz onun səsini eşidəndə əsirdi ki, döyəcək bizi. Və bu günləri atamız bizə necə deyim, onu göstərməsəydi, bəlkə biz bu yerlərdə deyirdik. Yəqin ki, bir-iki dəfə dəyibdir də o şiddədən, eləmi? Yox, mən açıq danışam, vurubdur da, bəli. Əlbəttə, bizim zamanın uşaqlarını, bəli. Yəni, gözünün qabağından bir yerə gedən kimi, bir başqa yerə gözünün qabağını çəkilən kimi, gəlib axtarıb tapıbdır bizi. Hətta ata şilləsi dəyməlidir də. Təbii ki, bu verilişdə səmimi olmağa hər zaman çalışıram. Ümumiyyətlə, izləyici o qədər gözəl bir bizim üçün qarşı tərəf bir predmetdir ki, onlar bizim səmimiyyətimizi həmən hiss eləyirlər. Döyülmüşük, palas çırpanla döyülmüşük, zoğal ağacının çubuğu ilə döyülmüşük, oxluqla döyülmüşük, nərbi, nə danışır bu qız deyəcəksən, eləmi? Bəli, müxtəlif döyülmə metodları, hətta düzdür, məndən böyük iki qardaşım var idi, mən artıq onlara olunan cəzalardan qorxub da özümü çox yığışdırmışam. Amma bizim evdə bir rus dilində bu ifadəni işlədəcəm, kladovka deyilən bir yer var idi, bir baza. Evdə, nə bilim, yorğan döşək, müəyyən azuqələr yığılması üçün bizim üçün ən böyük cəza o idi ki, bir neçə saat həmin otaqda qalırdıq, məhrum olurduq hər bir şeydən, amma onun da yolunu tapmışdıq. Öncədən oru azuqələr yığırdıq özümüz üçün, qardaşlarımla konfet yığırdıq, ləbləbi, çərəz, meyvə yığırdıq və oradakı vaxtımızı səmərəli keçirirdik. Deyim ki, bu etiraflar nə üçün lazımdır, dəyərli izləyəcəyimiz, dəyərli xanımlar. Çalışaq həqiqətən də valideynlərimizə, amma vallahi billahi iki övladıma bir çırtman, bir barmağım belə dəyməyibdir. Yəni, aşırı sevgi, aşırı qayğı, ötürdüyün o emosional bağlantı bütün şiddətlərin qarşısında duracaq bir ilahi qüvvədir, ilahi gücdür. Nazənin, bayaqki kimi sən, belə deyək də, incidən birisinə elədiyin tətbiqləri istəmirik, amma bizə bir neçə gözəl bir karate fəndlərindən göstər. Olar mən sizim. Buyur.
Bravo, bravo Nazənin. Afərin sənə. İnşallah mart ayında Dünya Kubok olacaq Azərbaycanda. Ora hazır yazıyıq. Allah'ın köməyinə. Nazənin, bax sənin üçün məğlub olmaq nədir? Mikrofonu götür. Məğlub ola bilərsənmi? Ümumiyyətlə, məğlubiyyətə münasibətin necədir? Məğlub olmaq bilirsən de, uduzmaq deyirik. Uduzmaq istəmirsən. Olub mu uduzduğun vaxtlar? Xeyr. Aha. Uduzduğun zaman neyəcəksən? İndi birdən oldu. Hə? Hüslənirəm. Hüslənirsən. Amma gəlib evdə məşq edir də. Aha. Bəli, bəli. Bax, mən elə onu sənə demək istəyirəm ki, mütləq şəkildə uğur əldə eləmək üçün biz səhvlər də eləməliyik. Biz uduzmalıyıq da. Sən yəqin ki, məşhur idmançıların həyatları ilə bağlı filmləri də izləmişsən. Görmüşsən ki, onlar da dəfələrlə ringlərdə öz rəqiblərini uduzublar. Uduzduqları üçün gələn dəfə daha da böyük bir nailiyyət əldə ediblər. Düzdür mü, qızım? Bəli. Sənə afərin, sənə... Zəfər günlə bağlı olaraq yarış oldu. Aha. Bakıda, orada. Bəli. Belə deyək də, hər bir idman növünün öz qanun qaydaları var da. Nazənin orada, necə deyim, rəqibi elbəki qanundan kənara çıxaraq, idman hərəkətlərdə Nazənin gördüm ki, əsəbləşərək hüzum elədi, belə deyək də, qaydasız döyüşə uyğun əl zərbələrlə vurdu. Aha. Gördüm ki, yox, bunda nə gözündə qorxaqlıq var, nə də ürəyində qorxaqlıq var. Artıq keçib digər idman. Bəli, amma mənə məsələn zəng gəlir ki, ata gəl evə məşq eləyək. Görürəm ki, çox həvəsindədir. Ona görə də yəni bunun gələcəyini mən idmanda yaxşı görürəm. Nə gözəl. Əsas odur ki, biz övladlarımıza Pərviz bəy, yəqin ki, siz də az öncə qeyd elədiniz, ixtisasca hüquq fakültəsini bitirmişsiniz, amma içinizdə bir musiqiyə sevgi və maşallah ifanızın səsinizin rəngi var, özünə məxsus rəngi var. Çox gözəl həqiqətən ifa edirsiniz. Və əsas odur ki, biz atalar cəmiyyət olaraq, bax bizi izləyən hər bir ata övladına, bayaq az öncə də qeyd elədim, atalar günü, analar günü deyə bir xüsusi günlər var. Gəlin o günlərə saxlamayaq. Ata olduğumuzu, ana olduğumuzu həmin günləri dərk eləməyək. Övladlarımızı hər kəsdən çox tanıyaq. Övladlarımıza hər kəsdən yaxın olaq. Övladlarımız heç bir kəslə bölüşmədiyini bizimlə bölüşsün. Övladlarımız pisi ilə, yaxşısı ilə bizim övladlarımızdır. Ona görə də biz ata olaraq, ana olaraq, ümumiyyətlə valideyn olaraq övladlarımızın nə qədər dostu, arxası, dayağı, yəni arxa dayaq ata yalnızca evə pul gətirən, övladı pul istəyəndə çıxardıb ona pul verən, maddi təminatını ödəyən birisi deyil. Ata həm də gücdür, qüvvətdir, ata həm də bütün mənalarda güvəndir. Ona görə də çalışaq övladlarımıza bax sevgimizi bildirək və içindən gələnləri onlara onlarda üzəri çıxartmağa çalışaq. Bizim Ruzbek bəy az öncə etiraf elədi ki, çox nadinc birisi olubdu. Məktəb vaxtı hətta dərslərini də o qədər yaxşı oxumayıb. Amma bugün düşüncələri ilə, yanaşması, yazısı ilə gözəl bizim üçün əsərlər yazan birisidir. Bizim Pərviz bəy, həmçinin Sərhəd bəy, sadə bir ailədən, zəhmətkeş bir ailədən çıxmış bir övladımızdır. Amma bayrağımızı dəfələrlə qürurlandırıb. Nərvin balalarımız üçün, qızlarımız üçün xüsusi sunum eləyir, xüsusi onlar üçün gözəl yeməyi hazırlayıb verir. Olarmı baxaq? Bu nədir belə? Yox, o uşaqlar üçündür. Bizim yeməyimizə bax orada qəşək. Aha, uşaqlarımız hər zaman olduğu kimi əti kənara qoyub, ancaq keçublu, mayonezli kartoşka yiyir, eləmi? Canım mənim, gidin, gidin, oturun, yeyin. İndi qonaq gəliblər də, mən onlara ət məcbur eləyə bilmərəm. Dəyərli izləyicilərimiz, az öncə qeyd elədiyimiz kimi ataların ilk ata olduqları zaman keçirdiyi hissləri bir araya toplayıb sizə təqdim eləmək istəyirik. Gəlin, sujetimizi izləyək. Olduqca pozitiv bir sujetdir. Gəlin, izləyək. Ata ilə bədən təması körpənin inkişafına necə təsir edir? 9 ay gözləyəndən sonra böyük gün gəlir. Gözünüz aydın olsun. Ata olduz xəbəri bütün həyatınızı dəyişir. Yeni doğulan körpənin ata ilə ilk görüşündə olan bədən təması çox əhəmiyyətlidir. Həm körpə, həm də ata fizioloji və psixoloji uyğunlaşmanı ilk andan hiss edir və aralarında mənəvi bağ yaranır. Həkimlər körpənin doğuşdan sonrakı ilk saatlarda
yeni dünyaya adaptasiyası və valideyn körpə əlaqəsinin başlamasının əhəmiyyətli olduğunu vurğuluyor. Tədqiqatlarda dəri təmasının valideynlərlə körpələr arasındakı əlaqəyə müsbət təsir etdiyi, bağlanma prosesini daha erkən başlattığı, körpələrin fiziki, emosional və zihni inkişafına töhfə verdiyi vurğulanmışdır. Aparılan araşdırmalarda həmçinin doğuşdan sonraki dövrdə ata ilə təmasda olmağın ataların baxıcı həssaslığını daha çox artıra biləcəyi, ataların təməl bacarıqları qazanmasına və valideynlik roluna daha asan uyğunlaşmasına şərait yarada biləcəyi də əhəmiyyətlə vurğulanıb. Körpənizin doğumu böyük sevinç, nəşə qaynağı olur sizə. Bir anda cütlükdən ailəyə çevrilirsiniz. Sizin üçün yeni səhifə açılır və yeni həyat başlayır.